Bir ata yazmışdı, gözəl qardaşım. Səndən xahiş etsəm əməl edərsən, zəhmətkeş atadan nankor oğluna çox deyil, 2 bənd şeir deyərsən. Allahım şahiddir, gözlərim doldu, ürəyim sıxıldı, xəyala daldım. Dedim ki, əmican baş üstə oldu, nələrsə yazmağı qərarı aldım. Yazdım ki, çox oğlan tanıyıram, ləzzət eyləmir. Görünüş sadədir, amma qandırır. Evdə valideynə hörmət eyləmir, çöldə sağlığına badə qaldırır. Ata ana az olub dilində. Ancaq yad qızına mələk zad deyir. Cəzasını alacaq günün birində, bunu mən demirəm, gedişat deyir. Qoy yaxşı eşitsin eşitməyənlər, bu şeylər dünyanın sonunu andırır. Ata ocağında isinməyənlər atasının qəbrində ocaq yandırır. Etsin qulağında ömürlük sırğa, atasız bir insan cansız, ölüdür. Baş verər ömründə böyük qasırğa, çünki özü kimi övlad böyüdür. Atalar pis olmaz, övlad pis olar. Əgər olsa belə atadır, ata. Ata bədduası dözülməz olar, çətin ki o övlad arzuya çata. Biz nələr görmədik zalım həyatda. A kişi, çox oğul ata saymır. Hamısı yaşayır bir damın altda, o damda birdən çox qazan qaynayır. Neçə ki sağdılar, bilək qədrini, onlara məhəbbət əvəzsiz olsun. Bahalı güllərlə bəzə qəbrini, hansı ki o ata nəfəssiz olsun. Olar ki xəstədir, ya əsəbidir, biraz qayğı göstər, qəlbi şad olsun. Ata varlığının bir səbəbidir. Ata o deyil ki, təkcə ad olsun. Ata varlığının bir səbəbidir. Ata o deyil ki, təkcə ad olsun.